Salam aleykum. Hardayam? Sultebet T qəsəbəsindəyəm. Hökmərdən qalxdın, Xocasən binaları var şəhərlərinə verilən. Oradan qalxdın, Xocasən binalarına çatanda sağa qalxsın, oradadır. 430-un içində bir dənə şəxsi ev çəkməyə gəlmişəm. Qiyməti kredit dənə. 25 mini versən ilk ödəniş. Obşi qiyməti 39 minə, nəqd qiymətinə. Nəqd eləsin, 1000, 1500. Çıxsın bəlkə 2000 də indirim. Bu dəmədə böyük zalı var burada. Hazır var radiatorları işte vəziyyətləri, kombisinə kimi var. Yani qiyməti düşmə qiymətdir. Yani düşmə qiyməti ev istəyənlər vardı. Onlar için ideal vardı. Bəzi əşyalarda qalır içərisində. Yani yataq dəsti ya da hamısı qalacaq içərisində. Kukla mebeldir, kombisidir. Yani hamısı qalacaq. Bir tane burada desk otaqdır. Otaqlar normaldır. Kvadratı böyüdü. 4 otaqlıdır. 3 otaq yuxarıdadır. 1 otaq aşağıdadır. Bir tane böyük burada yataq otaqıdır. Pəncərə hamısı özəyətinə bakın. Obşi evin böyür başına fırlanmaq olur. Yani genişti. Qiyməti də münasib. Bir dəqiqə 25 min ödənişinə heç kim evin vermək istəmir. Yani qiymətinə görə dəyər evdir. Bax, hamısı sonuz evdə, hamısı təmirlidir. Al gir yaşa da neyse. Bu qiymətə nə olmalıdır? Kukla mebeli, hazır kuknası, qaz aspiratoru, hamısı var. Yani orta təmirdir. Əşyaların bəzi çoxsu demək olar ki, hansı istəsinin belə də qala bilər. Bir daha həyətdən tanışalım. Qabağı bal. Buradan çöldən görünüşü. Üstü paket evdir. Qabağı balkondur. Monolit betondur. Yani həyətin görsünüz. 430 içərisindədir. Bir otaq da burada hazırlayıb. Yani siz kirayə kimi də verə bilərsən. Yani nə kimi istəsən. Əldam kimi də istifadə edə bilərsən. Bu həyətinə bak. Cürbəcür ağaclar var həyətində. Yani hər tərəfində xodu var. Bu izdən balıcı qapıdır. Bu tərəfdən isə böyük darvazası var. Böyük darvazası var. Yani qiymətinə görə ideal variantdır. Yani bir dəqiqə bu qiymətə ancaq 3 otaq 40 50 kvadrat 60 kvadrat uzaq bu evi ala bilərsən yani bir maşınlıq həyətdən. Yani burada podval da var, rahat. Bax, qurudu podvalı. Rahat gireceğiz həyətində. Alaqa saxlayın inşallah. Bu həyətində su basenası da var. Orada. Basen, böyük basenadır. Alaqa saxlayın.